Qarabağdakı keçmiş və artıq ləğv olunmuş separatçı terrorçu xumtanın başçısı Samvel Şahramanyan hələ də Azərbaycanın Xankəndi şəhərindədir. Turkistanaz məlumat verir ki, bu haqqda erməni mediası yazı paylaşıb. Qeyd edilir ki, Şahramanyan Ermənistana köçmək istəyən və müxtəlif səbəblərdən hələ də Qarabağda olan ermənlərin problemini həll etməyə çalışır. Bildirək ki, Şahramanyanla bərabər keçmiş xumtanın keçmiş başçıları Arkadi Qukasyan, Bako Sakyan və Arayk Arutyunyan da Azərbaycanı tərk edə bilməyiblər separatçıların lideri Sanvel Şahramanyan Xankənddə qalacağı tərifə açıqlayıb. Separatçıların lideri Sanvel Şahramanyan deyir ki, ölü və itkin düşən şəxslərin qalıqlarının tapılması üçün axtarış-xilasetmə əməliyyatları başa çatana qədər məsul şəxslərlə birlikdə Xankənddə qalacaq. Xocalı hava limanından Ermənistanın və separatçıların əski parçası götürülüb. Xan kəndində Erməni iş adamına məxsus pub restoranının qapısı Ağdamın Şahpulaq qalasından gətirilib, bu haqda tarixçi alim Dosenz Zaur Əliyev əlavə edib. Alim deyib ki, pubda istifadə edilən qapı Şahpulaq qalasında qədim məscidin qapısıdır. 1993-cü ildə Ermənlər tərəfindən işğal edildikdən sonra kompleksin daxilindəki məscid, hamam, Xan sarayı və bəzi yaşayış evləri sökülüb dağıdılmış, müxtəlif məqsədlər üçün istifadə olunmuşdur. Dağıdılan bu məscid 1752-ci ilə aid idi. Alim onu da bildirib ki, məscidin qapısına ermənlər qəsdən papa qoyublar. Burada məqsəd İslam dinini təhqir etməkdir. Nəzərinizə çatdıraq ki, ermənlər Ağdam məscidində də donuz saxlayırdılar. Azərbaycanın Tehran şəhərində yerləşən səfirlikində terror aktı törədən İran vətəndaşı Yasin Hüseinzadə edam ediləcək. Bu haqda Azərbaycan Dövlət Televiziyası məlumat yayıb, bildirək ki, həmin terror aktı vaxtı Azərbaycan səfirliyinin bir əməkdaşı, diplomatik nümayəndəliyin mühafizə xidmətinin rəhbəri Orxan Əskərov həlak olub, iki mühafizəçi isə yaralanıb.